heç təəccüblənmədim. Sizi harada itirsəm, burada tapacağımı bilirdim. Daha sizə sözüm yoxdur. Baxın, Kamil bəy, sizi dəfələrlə xəbərdarlıq etməyimə baxmayaraq, siz yenə də öz bildiyinizdən əl çəkməksiniz. Niyyətiniz nədir bilmirəm, amma özünüz vəziyyət çəkirsiniz, amma çox təəssüf ki, mənim vəziyyətimi heyf edirsiniz. Biz sizə izah eləmişik ki, sizin 12 barmaq bağırsağınızda xora var. 12 barmaq bağırsaq xorasından əziyyət çəkən insanlar qazlı şirin içkilərdən və şirniyyatdan uzaq durmalıdır. Axı, mən bunu sizə dəfələrlə izah eləmişəm, tək sizə yox, eləcə də yaxınlarınıza. Müalicələrinizin doğru düzgün getməsi üçün yaxınlarınız sizi bizim klinikamıza yerləşdiriblər, amma biz də sizin öhdənizdən gələ bilmirik. Siz hardan o qənaətə gəlmişsiniz ki, mənim 12 barmaq bağırsağımda xora var? Kamil bəy, biz endoskopik müayinə eləmişik. O adını da tələffüz eləyə bilmirəm. Bilmirəm, mənim xəbərim olmadan olub bu şeylər hamısı. Təbii ki, bundan xəbərinizin olmaması normal haldır. Çünki biz sizi yüngül yuxu vermişik. Və siz bizim klinikaya gələndə o qədər qaytarmışdınız ki, artıq bədən susuz qalmışdı və çox halsız idiniz. Yəni, ki, bağlı bağırsaq xorasının xəstələrinin əsas əlamətlərindən biri də yeməklərdən sonra qaytarmaları olur və gecə ağrıları olur. Və siz də yaxınlarınızın dediyinə görə 3-4 gündür ki, sizi gecə yuxudan oyandıran ağrılardan və qusmadan sonra gələn rahatlamalardan, yəni şikayətlənirdiniz. Və son gün, son gecə hətta o qədər qusu qaytarmışdınız ki, çox halsız durumda gəlmişdiniz və xəbəriniz olmadı təbii ki. Biz sizi yatızdırdıq, yüngül yuxu verdik, endoskopik müayinəni elədik. Endoskopik müayinənin nəticəsində də 12 barmaq bağırsağımızda çox böyük ölçüdə dərin bir yara aşkarladıq. Mənim yaxınlarım heç nə bilmirlər. Mən gecələr başqa yerdə oluram. Fərqli-fərqli yerlərdə oluram mən. Heç bir şeydən xəbər tutmurlar. Deməzdə mənə ləzzət edir bu. Amma o müəmmalı gedişlər mənə hardasa ümid də verir. Bax, bugün mən xəstəyəm. Amma getdiyim yerdə xəstə olmuram. O yerləri ki, mən gəzirəm, həkimlər onun adım halüsinasiya filan qoyublar, qara basma filan. Xeyr, həkimlər bilmir bu barədə. Baxın, Famil bəy, hansı dünyada olursunuzsa olun, hara gedirsinizsə gedin, özünüz bilərsiniz. Amma 12 barmaq bağırsaq orasından əziyyət çəkən insanlarda qidalanma rasionu, pəhriz qaydaları ciddi şəkildə əməl olunmalıdır. Çünki yəni pəhrizsiz bu xəstəliyinizin sağalmasını gözləməyin. Dolayısıyla bayaq mətbəxtə tutduğum o şirniyyatdan, qazlı şirin içkilərdən, yağda qızartma qidalardan, acılı ədviyyatlı qidalardan, tomatlı qidalardan uzaq durmalısınız. Sağlam şəkildə qidalanmalısınız. Çalışaram siz deyilərinizi eləyim. Bilirəm ki, biraz çətin olacaq. Amma əgər məsələ yenə mənim sağlamlığımdırsa, yəqin ki, bunu ciddiyə almaq lazımdır. Sözün açığı sizə inanıram. İnanıram və inandığım üçün yəni xəstəxanamızda yatmağımızı qəbul etmişəm. Özüm nəzarət edirəm müalicənizə. Biz bunun öhdəsinə sizinlə bərabər layiqincə gələcəyik.